İnsanların yaratdığı iqlim dəyişikliyi nəticəsində yaranan qütb buzlaqlarının əriməsi yerin fırlanmasını bir qədər ləngidir. San Diego'dakı Kaliforniya Üniversitetinin Okeanografiya İnstitutunun alimləri belə qənaətə gəlib. Alimlərin fikrincə bu qlobal vaxtın hesablanmasına təsir edə bilər. Söhbət mənfi sıçrayış saniyəsindən gedir. Bildirilir ki, mövcud tendensiya davam edərsə, koordinasiya edilmiş universal vaxta mənfi sıçrayış saniyəsi 2026-cı ildə deyil, 2029-cu ildə tətbiq edilməli olacaq.